Salam değerli izleyiciler, her vaxtınız xeyirli olsun. Bugün Xırdalanda belə bir 2 mərtəbəli 4 otaqlı həyət evimiz satışa çıxıb. Həyət evimiz yerləşir Xırdalanda Ağaq Parkın arxasında. Uğur Market'ə yaxın bir ərazidə yerləşir. Hal-hazırda evin çöldən ümumi görünüşünü çəkən belə bir görünüşü var. 2 mərtəbəli 4 otaqlıdır, qupçalıdır. Daxil olaraq evimizin həyətinə, həyəti ilə tanış edim sizi. Burası evimizin həyətidir. Ev yerdən ardasa 1 metr hündürdə inşa olunub. Gözəl zövqlə təmir olunub. Qalxaq evdən tanış edim sizi. Burası evimizin giriş hissəsidir. Burada solda yerləşir evimizin otaqlarından biri. Birinci mərtəbədə yerləşir bir mətbəx, bir sanitar qovşağı, bir də qonaq otağı. İkinci mərtəbədə isə yerləşir 3 otaq. Burada isə yerləşir evimizin mətbəxi. Mətbəx də qədərincə genişdir, işıqlıdır. Burada da yerləşir evimizin sanitar qovşağı. Aksesuarlar quraşdırılıb. Burada belə bir kladovkası da var. Aynı onu yığmağa. Qalxaq evimizin ikinci mərtəbəsində, ikinci mərtəbəyə sizə tanış edin. Bu ikinci mərtəbəmizin sanitar qovşağıdır. Burada yerləşir evimizin ikinci mərtəbəli olan otaqlarından biri. Bütün otaqlarda kombi radiatorlarının yerləri qoyulub. Aparatla radiatorların özünü ağızı özü alacaq. Burada yerləşir evimizin ikinci mərtəbəli olan ikinci otağı. Gördüyünüz gibi güzel zövqlü təmir olunub. Burası evimizin üçüncü otağı. Bu evin qiyməti 60.000 manatdır. Qupçalıdır, qiyməti 60.000 manatdır. Real müştəriyə indirim olunacaq. Yerləşdiyi bir daha təkrar edirəm. Xırdalanda yerləşir, Uğur Markdan yaxın bir ərazidə yerləşir. 4 otaqlıdır, 2 mərtəbəlidir. Qiymət 60.000 manatdır. Real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.